Deməli, şimdi Azərbaycanlarla asıl Şuşa yolunu bağlayıblar. Xüsusi təyinatlarına çıxardıblar ora. Volkovu tələb edirlər. Volkov olub da elə bil ki, Zaytov yoxa çıxıbdır. Külü qoyum onun təpəsinə. Kim bilir ardal qaçlıq edir. Bəlkə də ayarıq gildə yeyib içir. Peysər ayarıq. Ərətən sən, ne var ne yox? Maşallah oğlu deyir, yenə çəkir. Əgər ayarıq gildə, ayarıq çəkir. Volkov oradadır.